Ben Abdullah Evelkan, Kazakhan Şahçini. Bir ki önemli bir seçimi, bir şehit atası seçimi, bir umut olmaktan gurur seçildim. Bizim bu Kazak Diyarşınaslık Müzeyi'nde yaranan şehitlerimiz için, birinci Qarabağ Muharibəsi şehitleri ve ikinci Qarabağ Muharibəsi şehitleri için yaranan lövhənin qabağında durup gurur seçildim. Birinci Qarabağ Muharibəsində iştirak edən şehit olanların çoxunla mən həmçinin bir yoldaş kimi olmuşam. Burada ikinci Qarabağ Muharibəsində bu gün paralarımızdır. Olan biz sağ olsun rayon rəhbərliyi, müzeyin rəhbərliyi, müzeyin işçiləri gözəl bir şərait yaradırlar burada. Gələcək nəsillərə bir örnək yeri, bir dərs yeri. Sabah məktəblərdə dərslər keçiriləcək. Burada institutlarda burada müəyyən qəhrəmanlarımız yaddan çıxmayacaq, şəhidlərimiz unudulmayacaq. Sağ olsun dövlət rəhbəri də bizim şəhidlərimizə həmişə diqqət mərkəzində saxlayıblar. Mehriban xanım, Ali Başkomandan, bunlar bizim şəhid ailələrinin üzvləridir. Minnətdaram, bir daha sağ olsunlar, Allah yerdə qalan əsgərlərimizi qorusun, Allah qazilərimizə can sağlığı versin, Allah Azərbaycan xalqına bir daha acı gün göstərməsin.